أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين. Sizi hürmetli eşidenlere salam arz edirəm. Allah'tan sizlere can sağlığı ve uzun ömür arzulayıram. Bəhsimiz, söhbətimiz İslam tarixinin haqqındaydı. Söhbətimiz gəldi, bu yerə çatdı ki, Ərəbistan məntəqəsi nə cür bir məntəqədir? İslam dinindən qabaq, İslam dinindən əvvəlki ərəblər ki, Ərəbistan məntəqəsində yaşayırdılar. Onlar neçə qəbilələrə təqsim olublar, bölünüblər. O zaman Ərəbistan məntəqəsində çoxlu bir qəbilələr, qruplar, qovmular gəliblər, gediblər, yaşayıblar və demək olar çoxları aradan getdilər. Ona görə ki, çoxlu pis, böyük əməllər onlardan baş verirdi və o əməllərin nəticəsində Allah tərəfindən əzab-ı bəla gəlib çoxlu bir qəbilələri aradan aparıbdı. İşim yox, görək ümumi bir halda, ümumiyyətdə Ərəbistan məntəqəsində İslamdan qabaq neçə bir qəbilə öz növbəsində məşhurudur, mərufudur, yaşayırdılar. İcmalən, xülasə var, onlarla tanış olağın. O cür ki, alimlər buyurublar, 3 qəbilənin adı, sanı, şöhrəti varmış. O qəbilələrdən birisinin adı qəbilə-i Baidədir. Qəbilə-i Baidə bu mənayadır ki, yəni o iddə ərəbləri ki, onların ömrü sona çatıb və onların nəsli munqəriz olub, aradan gedib və əsər yollardan qalmayıbdır. Bir iddə ərəblər belə idilər, Baidə ərəbləri. Bu bir qəbilə, bu bir iddə o ərəblərdən idi ki, o qədər bunlar bu ərəbhay Baidə Allaha nafərmanlıq elədilər və həqiqətin dalısıca getmədilər. Fısk o, fücur o, zülmkarlıq işlərə həmişə məşğul oldular və ona görə də müxtəlif bəlalar, azablar Allah tərəfindən gəlib onları aradan apardı. Hətta bəziləri deyirlər ki, mümkündür məqsəd bu qovm-i Baidədən, Baidə ərəblərindən ibarətdir həman Səmud və Ad qovmundan ki, Quranda qovmu Səmud o adın haqqında çoxlu mətləb söyləyib və onların nətər aradan getməsini bəyan eləyibdir. Bu bir iddə, bir qəbilə ərəblərdəndir ki, Baidə adında o zaman yaşayırmışlar. Amma ikinci qəbilə ərəblərdən ibarətdir Qəhtani ərəblərindən. Bir qəbilənin adı bu idi. Adını Qəhtani ərəbləri. Qəhtani ərəblərin həsəb və nəsəbi kökü kimə qayıdır? Bunların kökü qayıdır Yərib ibn Qəhtanə. Yərib Qəhtan oğlu.
ki bunların məskəni, yaşayış bir yeri Yemen məntəqəsi idi, Yemende yaşayırdılar. Və bu cür bir ərəblərə, yəni Qəhtani qəbiləsinin ərəblərinə də əsil ərəblər deyirdilər. Və o cümlə Qəhtani ərəblərdən ki, İslamdan əvvəl də yaşayırdılar və İslamı da bunlar dərk elədilər, Ovs o Xəzrəc qəbilələri idi. Bu iki böyük bir qəbilə ki, İslamın əvvəlində var idilər və bunlar, yəni Ovs o Xəzrəc qəbiləsi də Qəhtaninin nəslindəndirlər, onların qəbilələrindəndirlər. Qəhtani ərəblər yerin üzündə çalışan bir ərəblər idilər, çalışırdılar, zəhmət çəkirdilər, əkinçi elirdilər, əkin əkirdilər, belənçi bir işlərə məşğul idilər. Əgər İslamdan qabaq ərəblərin haqqında biz bir təməddündən bir söz eşitsək, demək olar bunların hamısı qayıdır Qəhtani ərəblərinə ki, bunların əksər yaşayış yerləri də Yemen məntəqəsi idi. Bu da bir iddə və bir qismət ərəblərin o yaşaması və mövqeyiyyəti. Amma üçüncü qismət ərəblərdən və üçüncü qəbilə ibarətdir Ədnani qəbilələrindən. Ərəbləri ki, Ədnani idi, bunların da özünə görə çoxlu bir qəbilələri var idir. Amma Ədnani ərəbləri kimə qayıdır? Əsli kökü, Ədnani ərəblərin əsli kökü demək olar qayıdır Həzrəti İbrahim əla nəbiyyina və aleyhissalama. Bunların kökü qayıdır İbrahimin oğlu Həzrəti İsmailə. Xülasəyə bu bəhs ibarətdir bundan. Necə oldu bu Ədnan qəbiləsi yerin üzündə tapıldılar, əmələ gəldilər və onlardan çoxlu bir qəbilələr tapıldı. Həqiqəti məsələ budur ki, bunların hamısının tarixi qayıdır İbrahim aleyhisselamın bəzi bir hərəkətlərinə, işlərinə və onun vəziyyətinə. Mümkündür eşitmiş olasınız ki, Həzrəti İbrahim əla nəbiyyina və aleyhisselam, Həzrəti İbrahim Allah tərəfindən məmur oldu ki, öz oğlu İsmaili onun anası Hacərlə beraber ki, onların yaşayış məntəqəsi Filistin məntəqəsi idi, Filistindən götürüb apara Məkkəyə. Bu Allahın əmri idi, Allahın dəsturu idi. İbrahim ata, ana balanı götürüb apardı Məkkəyə, bir dərin dərənin içində onları yer verdi və qərar oldu ki, onlar orada qalalar və orada yaşayalar. Elə bir məntəqəyi ki, daha sudan, görəntidən, ağaçdan, heç nədən xəbər yoxdur. Bir məntəqə ləm yəzrə, quruluq bir məntəqə, bərru biyaban, heç nə yox. Məmur olub ki, İbrahim bunlar belənci bir məntəqədə qərar verə və onlar orada qalalar, bir müddət yaşayalar. Görək nəticəyə bu iş haraya çatır. Anası bir gün, iki gün, neçə gün, bir müddət qalandan sonra az müddətdə bunların o azuqəsi, yeməkləri, içməkləri, suları qurtulur və o tərəfdən ana balaya süt verməlidir və süt verməyin yeməyə, içməyə ehtiyacı var. Susuzluq çox təsir qoyubdur Hacərin ruhiyyəsində, uşağın vücudunda. Uşaq bir dənə gül kimin daha
istir aradan gedə, pərpər ola, ehtiyacı vardı bunun himayətə, suya, həyata. Odur ki, Hacer eləyə bilmədi bu vəzi təhəmmül eləyə. Daha bundan artıq bir yerdə dura bilmədi. Durdu su umidi ilə getdi, özünü çatdırdı Səfa dağına, suyu tapa bilmədi. Səfa dağından baxırdı Mərvə dağına. Belə fikir gəlirdi biləsinə ki, Mərvə dağında su görsənir. Bu xiyalıyla, bu fikirlə Səfa dağından Mərvə dağına sarı hərəkət elədi, qaçdı ki, bəlkə bir suyu tapa, özünü bu susuzluqdan, bu vəziyyətdən nəcat verə, uşağını nəcat verə. Amma yenə naumid oldu, su tapa bilmədi. Odur ki, buyururlar, 7 dəfən bu iki dağın arasını o tərəf, bu tərəfə getdi, gəldi, qaçdı. Bu umidinlə, bu hədəfinlə ki, bəlkə bir suyu tapa, ta eləyə bilə öz susuzluğunu və uşağının susuzluğunu cübran eləyə və aradan apara. Amma su tapa bilmədi, gəldi, düşdü öz otduğu yerində. Dedi, ilahi pərverdicara, Xudaya, özün görürsən, uşağım həlak olur, aradan gedir, su yoxdur. Bu mənim öz vəziyyətim, bu uşağımın vəziyyəti. Özün bizi bu vəziyyətdən nəcat ver. Daha burada ürəyi sındı, dua elədi və Allahdan maye həyat istədi. Əlbəttə, Hacer və onun balası İsmailin haqqında İbrahim əleyhissalam da dua elədi. Nə zaman? O zaman ki, İbrahim bunları bu dərrədə qoydu, qaydəndə Allahdan onlara dua elədi ki, ilahi pərverdicara, bu məntəqəni mənim ailəmə, əyalıma, balalarıma mahi rəhmət və bərəkət qərar ver və bu məntəqəni bunlar üçün məntəqəyi əmn qərar ver. Hər halda İbrahim də o zaman bunların haqqında dua elədi. Demək olar, həm İbrahim əleyhissalamın duası və həm də xud Hacer'in duası icabətə yetişdi. Buradaydı ki, birdən gördü balasının ayağının altından bir suyu çıxdı. Çeşmeyi tapıldı, bir bulağı tapıldı, suyu tapıldı. Oydu ki, çox xoşhal oldu. O Allah verən sudan ki, bir möcüzə kimin orada görsəndi doğrudan, həm özü istifadə elədi və həm onun balası İsmail istifadə elədi. Məmulən deyərlər, hər yerdə su olsa orada həyat olar. Heyvanlar, quşlar, insanlar gələrlər, suyun başına yığışarlar. Su mayi həyatdır. Allah Teala hər nəyi sudan xəlq eləyib. Və minəl ma kullə şeyin həy. Allah Teala hər nəyi sudan yaradıb və su mayi həyat və mayi nəcatdır. Hər halda yaşayışa ümidvar oldular, yaşadılar o məntəqədə. Suyun çıxmağı orada bais oldu ki, ətrafdan, əklafdan, o tərəf, bu tərəfdən quşlar, bəzi bir heyvanlar gələrlər, o sudan istifadə eləyərlər. O yaxınlıqda demək olar, bəzi bir qəbilələr Corhum adında yaşayırmışlar. Onlar bu quşların get-gəlini buraya görürlər və hiss edirlər ki, mümkündür o dərrədə, o məntəqədə, o yerdə mümkündür su vardı ki, bu quşlar belənsi gedirlər o səmtə və qayıdırlar. Bəli, həman qəbiləyə Corhum gəlirlər, görürlər o məntəqədə, o dərrənin içində. Orada Həzrəti Hacer oğlu ilə beraber İsmail ilə orada yaşayırlar. Hər halda bu ana, bala o qəbilənin kənarında, o bulağın başında ki, o bulaq ibarətdir həman Çeşməyə Zəmzəmdən ki, elə o zamandan ki,
Allah Teala bu suyu orada çıxardıb və bu suyu yaradıb, elə indiyəcən də o suyun davamı var və bundan bu yana da davamı olacaq ki, həman sudan o zamandandır ki, Allahın bəndələri içirlər, istifadə edirlər və hal-hazırda da bu su Məkkənin zinətidir, çeşmeyi Zemzem adında, Zemzem suyu. Her halda İsmail böyüyür, gelir o yaşa çatır ki, daha bunun evlenmek vaktidir. İsmail Cürhum tayfası ilə vəslət eləyir, onların qızları ilə izdivac eləyir və o tayfaya və o qəbiləyə mülhəq olur və onlarla qohum olur. Həzrəti İsmailə Allah çoxlu bir uşaqlar verir. O cümlə uşaqların birisinin adı Ədnan olur. Ədnan neçə bir nəslə, bir-iki nəslə onun nəsəbi, həsəbi çatır Həzrəti İsmailə. Bəs demək olar, Ədnan Həzrəti İsmailin uşaqlarındandır ki, xud bu Ədnanın özü neçə qəbiləyə bölünür. Uşaqları neçə dəstə olur, neçə qəbilə olur. O cümlə Ədnanın uşaqlarının qəbiləsinin birisi ki, bir məşhur qəbilədir və eşidibsiz, Qureyş adında. Qureyş bir qəbilədir Ədnanın uşaqlarından. Ki, qəbiləyə Qureyşin içindən də bir qəbiləyə əmələ gəlir, yaranır, təşkil verilir. Bəni Haşim adında ki, Bəni Haşim öz növbəsində məruf və məşhur qəbilələrdən birisidir. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.